Maxim yeniden topu Dani'ye kaytarır. Dani kapçıya tehdit kalabilir ama rakip müdafiyesi ve mübarizeden məğlub oldu. Topu istedik ki. Karaman hücumu devam edecek Miki. İleriye ötürme alınma. Vladar Məmmədov topu kabul etti müdafiyede. Devam edir. Vladar Məmmədov. Götürdü ama müdafiyeçi topu Ve bir daha ne? İkinci ana Qarabağın heyətində olan ən kreativ futbolçuların oyunu izləyir. Seçmə komandamızın baş məşqçisi. Daha sonra ikinci dadır. Qarabağın Gəncədə necə təsir başlayacağı böyük maraq olur. Gələn tur siz həmin oyunda izləyə biləcəksiniz. Dani Ayla keçdirək futbolçu Asif Mirlini. Usta Allah'ında atmış da can odar Məmmədovdan sıyrıla bilməli indir. Odar Məmmədov uzaqdan qapıya zərbə və qapıçı Kemal Bayramov topuqda.
1-0 Kamal Bayramoğlu'nun